Deməli, Əbu Hüreyrə Allah ondan razı olsun buyurur ki, İmam Buxari və Müslimin rəvayətində keçən hədisdir. Buyurur ki, mühacirlərdən olan, Məkkədən Mədinəyə hicrət eləyən kasıb sahabələr Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlirlər. Və ona deyirlər ki, ey Allahın elçisi, mal mülk sahibləri yüksək dərəcələr qazanaraq və cənnəti əldə edərək bu dünyadan getdilər. Yəni onlar mallarını Allah yolunda xərcləməklə Allah qatında böyük dərəcələrə çatırlar. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bəs bundan sonra, yəni nə demək istəyirsiniz? Və sahabələr buyururlar ki, onlar bizim namaz qıldığımız kimi namaz qılırlar. Bizim oruç tutduğumuz kimi oruç tuturlar. Və onlar sədəqə verirlər, biz sədəqə verə bilmirik. Onların malı mülkü var, sədəqə verirlər Allah yolunda, lakin biz sədəqə verə bilmirik. Və onlar qul azad edirlər, lakin biz azad edə bilmirik. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən sizə elə bir şey öyrədimmi ki, siz bunu etdiyiniz zaman sizdən əvvəl dünyasını dəyişənləri ötüb keçərsiniz və sizdən sonra gələnlər də həmçinin ötüb keçmişsiniz və sizdən üstün heç bir kimsə ola bilməz, yalnız sizin etdiyinizi edəndən başqa. Və sahabələr deyirlər ki, əlbəttə ey Allahın Rasulu, bizə denən. Və Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, hər namazdan sonra 33 dəfə Subhanallah, 33 dəfə Allahu Akbar və 33 dəfə Elhamdülillah deyin. Və Abu Salih deyir ki, və bu mühacirlərdən olan fəqir sahabələr Peyğəmbər bir müddət sonra Peyğəmbər sallallahu aleyhi və sələmin yanına qayıdırlar. Və deyirlər ki, ey Allahın elçisi, bizim bu mal mülk sahibi olan qardaşlarımız bizim etdiyimizdən xəbər tutdular və onlar da bunu edirlər. Və onlar da bunu edirlər. Və Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu ki, bu Allahın fəzilətidir. O fəzilətini istədiyi kimsəyə verir. Fəzilətindən istədiyi kimsəyə verir. Bəli.